Hörmət əlaməti olaraq. Bəs mənə nə deyirdiniz? Bəs mənə nə deyirdiniz? Sənə də ona dediyim sözü də sənə deyirdim ki, aranızda sülh münasibəti yaransın ki, oynayasınız. Yəni mən sizin kimi insanlara nə deyirlər Azərbaycan dilində? Mən o sözü bilmirəm. Kömək istəyirəm sizdən. Yencə nə də? Elçi. Elə ara düzəldən. Bir əlaqəsi yox. Ara düzəldən. Ona başqa bir söz deyib, babuna başqa bir söz deyənə, ortaya qarışdırana, od alov salana nə deyirlər sizdə uşaqlar? Nə deyirlər? Qaynana. Baldız qaynana. Əlaqəsi yoxdur. Nimə oynatırsınız? Söhbət edir də axı, darıxmayım da beləmsin, ona görə. Yəni, niyyətim siz udurmaq. 10 saniyə əvvəl siz mənə oyundan atmışdınız, ona görə deyirəm. Əlim dəydi, oynatmaq istəyirəm ki, zəifsiz, gəl bildə oynayaq. Bu iki dənə TikTok başları parabdı, ikisini yan-yana qoyublar. Söndürməyi başqa yerə qoyun, oyunu başqa yerə qoyun, adamın əli dəyir ona. Qəbul edə görək. Şey daha, batarya qatatsın. Bu oyunu bilirsinizmi, niyə qəbul edirəm? Ha. Sizin ekranınızda bir dənə yazı olacaq, onu öz gözlərimdən görmək üçün. Oyunu qəbul etməsəm. Nə yazıldı ki? Boy! Boy! Kəram müəllim, sıfır vindimi bu o? Ha? Sıfır vində qalıbsınız mı? Hara getdi vinləriniz? Kim aldı vinlərinizi? Hı? Gülməlidir indi bu. Mən gülmürəm, sual verirəm. Mən içimdə gülürəm axı əsəbdən, ona olsun. Əsəbdən gülürsünüzsə, deməli gülməlidir. Nemət çox sağ olun. Uşaqlar, bura 6 volt yazmayın, xahiş edirəm. Zubi-zubi yazın uşaqlar, 6 volt yazmayın, zubi-zubi yazın. Yazmayın, 6 volt. O 6 volt yazmağa vaxt elədiyimiz sərfi tıklayaq. Əlimizi bıraq niyanın. Ora 6 volt yazmırlar. Ora zubi zubi yazırlar. Mən bilirəm. 6 volt yazırlar. Zubi zubi yazırlar. Allah zubi də yazırlar. Yuxarıda Allah var. Mən çox 6 volt yazırlar. Çünki bura da yazırlar zubi zubi. Çünki daha da çox. Ora 6 volt yazan yoxdur. Yo, 6 volt heç kəs yazmır. Zubi zubi ilə çartdıyıb, partdıyıb. Dünya qarışıb bir-birinə. Çünki sizin adınız yayılmalıdır tüm dünyaya. Qoy hamı bilsin. Bu nə idi? Bu nə gecə idi? Kəməli. Kaçdı o? Bir dənə profil açıq var. Bir dənə profil açıq var. Kəməli. Nə profil? Zubi zubi. Yox. Çatırı, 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 hə? Yox. Nə? Kənan. Zubi. Kənan. Zubi zubi. Kənan. 6 volt. 2 volt. Kənan. Nədir? Gel, dadı, məmə. Kənan məmə. Valla. Bu 5-ci seçsə bu bitti. Valla, valla açıqlar. Valla. Oy, zubi zubi Kenan müəllim. Necə sıfır vində qaldı? Siz sıfır vində qalacaq adam idiniz mi? Sıfır vində qalmaq şey, qalan şeydir mi? Dür. Ağlıma bir tövbə, estağfurullah. İçimdən bir özümü atmaq gəldi. Gəlir.
Yüreğime feryat gelir. Ben indi her şeyden uzak durmuş. Ana kentten bana pay gelir. Elerdim babam. Kattım karıştırdım hamısını birbirini. Uşaqlar, mənə hədiyyə atanların sırasında Elmar çox sağ olun. Gold 313 vardı. Qızıl satışıda aksesuar. Mən ora gəyib oradan canlı da açacağım. Mütləq ora takip atın. Gözəlliyinizə gözəllik katacaqsınız. Mütləq. Siz nə ara Gold'la dostluq işlətdiniz? Dostluq işlətdiniz söz yoxdur. Elə bir söz yoxdur. Dostluq işlətdiniz. Mənim ürəyim necə istəyir? Sözlər istifadə edir. Bir dəqiqə mahnıyı bağlayın. Bir dəqiqə mahnıyı bağlayın. Ha. Sizi tərəfdə üçüncü sırada görübəyə hədiyə atanlardan. Uşaqla tez atın. Üçüncü sırada. Uşaqla böyük hədiyə atın üçüncü sıranı görmək. Üçüncü sırada. Hə də azlar. Özümə bir dənə papaq atmışam. Da baxdım atan yox. Nə edeyim? Zəifsiniz. Zəifsiniz. Oyuna bax. Zəifsiniz. Zəifsiniz. Özünə hədiyə atan zəif. Tamam. Özünə hədiyə atan zəifdir. Uşaqlar, hamı özünə hədiyə atdığını screenshot elin. Hamı paylaşsın. Özünə hədiyə atan zəifdir. Zəifsiniz. Feministlərin mitingindəki qızlar kimi nə qışqırırsan, bir deyən görə sözümüzü deyək. Bax, oradan çıx. 14753-dən çıx. 99. Yenə də qabaqdayam. Yo, heç bir əlaqəsi yox. Yox, nədir? Siz atıbsınız mı, qardaş? Siz atıbsınız mı, qardaş? Atmışam da bir dənə papaq atdım. Ürəyim sıxıldı, başım üşüyürdü. Səbəb? Bax, mən bura gələndə çimib çıxmışdım, saçımı da fənləməmişdim. Papaq lazım idi. Papaq bir dənə attım ki, başında xəstələnim, ölüm mən niyə? Yo, o üşüməyinizin səbəbi başqadır. Papaqla heç əlaqəsi yoxdur. Udmuşuq da, nəticəyə bax da. Qaliblər müzakirə olunur. Nəticəyə baxmıram. Mən o qardaşım, 5-ci sırada öpürəm. 5-ci sırada özünə hədiyyə atan bir insan adı görürəm orada. Onu sənə kim çatdırdı o saat? Başqa da heç bir şey görmürəm. Mən o adam ben... başqa bak, bu ay oyunda heç bir şey görmürəm. Qulağa şimdi sənə bir dənə sual verir. Bax, onu sənə özün görmədin. Kimsə çatdırdı o sənə. Düz demirəm. Yox. Özün görmədin. Özün görmədin. Bəli. Çatdırdılar. Bax, niyə? İndi səncə onu sənə çatdıran... Günay xanım, çox sağ olun, aycan. Səncə indi onu sənə çatdıran bizim aramızı vurmaq istəmirmi? Bizim aramızı vurdu, durmaq istəmirmi? Niyə tırtırılıyırsınız? Nə əlaqəsi var? O insanlar sadəcə mənim həyatın gərçəklərini görmək üçün köməkli eləyirlər. Burada əziyyət çəkib... Hə, 99 sıx da, oradan da. Niyə ürəyimi xəstə eləyirsən mənim? Sizin ürəyiniz onsuz da xəstə olubdu. Ona görə özünüzə hədiyyə atırsınız. Burada kim özünə hədiyyə atırsa ona zəif deyirlər. Siz bunu gözə alıb özünüzə, sən öz, siz özünüzə hədiyyə atırsınız. Allah haqqı, qulaq az, 5000 var idi. Əlimi qoydum jetin üstünə, lənət dedin, ekran dondu. Onda hədiyyə... Dedi, ne bayaq ekran dondu. Ekran donanda mən hədiyə seçirdim. Əlimi qoydum jetin üstünə. Prosta vicdanım qəbul eləmədi. Papağı seçdim. Yəni oradan hədiyəsiz də çıxmaq istəmədim də. Vicdanınız papağı atmaya qəbul etdi. Ona çatdı. Vicdanınıza salam göndərirəm. Nəticə nədir? Niyə? Başımın üstündə sıfır yazılıb elə bir. Əsla belə bir nəticə ilə razılaşmıram. Əsla. Başımın üstündə sıfır yazılıb. Əsla belə bir nəticə ilə razılaşmıram. Kənan müəllim. Uşaqlar, burada bir nəfər var. Kamala Ofa. 3 aydır mənim çatımda yazır. Kim sevgili olar? Biriniz bundan sevgili olun, qurban olun. Bunun da canı qutarsın mənim də.
Sony yakanım. Zayıfsız, hələ ki buralardayam. Gedin, güclənin, gələrsiz. Sağ olun. Öz-özünə hədiyyat deyə şokdayam. Şokdayam, babelə vicdan görməmişəm mən. Deyir, hədiyələrə girdim deyir. Seçirdim deyir. Vicdanım əl vermədi deyir. Oradan deyir, hədiyəsiz çıxım deyir. Boy məni qınıyan. Boy məni qınıyan. Mən daha nələr görəcəm babu TikTokda. Mənim gözüm daha nələr görəcək. Uşaqlar, səfərə deyin, mən ona...